إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد. Demeli kardeşler, Ehl-i Sünnet vel Cemaat'ın usulları derslerimize kaldığımız yerine devam edirik. Şeyh Süleyman Ar-Ruheyli Hafizahullah buyurur ki, kafirlere karşı düşmançilik eləmək, onlardan uzaq durmaq, kafirlere karşı nifrət eləmək və həmçinin bidət əhlinə karşı düşmançilik eləmək, onlardan uzaq durmaq və həmçinin asilərdən uzaq durmaq, onlara karşı düşmançilik eləmək, o demək deyil ki, sən ona karşı həddi aşa bilərsən. Ona karşı həddi aşa bilməzsən. Fəhlü sünnəti vəl cəmaə alə aslı din və huvəl adl. Deyir, Əhl-i Sünnə və Cəmaə dinin əsası, üsulları üzərədir. Bu da ədalətdir. Əhl-i Sünnə və Cəmaədə nə var? Ədalət var. Fəddinu adlun kullu. Və din də bütünlüklə ədalətdir. Fəzzulmu haramun kullu. Zülm isə bütünlüklə haramdır. Fərqi yoxdur. Yaxın olsun, qohum olsun və uzaq biri olsun. Kafir olsun, zalim olsun. Və yaxud da məsəl üçün bidət əhli olsun və ya Əhl-i Sünnə olsun. Fərqi yoxdur. Ona görə deyir, məsələn, icazəli deyil ki, bir kafiri zülm edərək onu ittiham eləmək icazəli deyil. Yalandan ona, yəni böhtən atmaq, zülm edərək, haqsızcasına, hətta kafir belə olsa nədir? İcazəli deyil. Məsələn, deyir, müsəlman ölkəsinin içərisində bir dənə kafir var. Ona deyir, tutulması üçün, onun həbs edilməsi üçün ona uydurma töhmətlər, ittihamlar eləmək olmaz. Yalandan ona böhtən atmaq olmaz ki, tutulsun. Onsa da kafirdir də tutulsun. Olmaz. Kəmə lə yəcuzul kədibə alə əhlil bidə fəyunsəbu iləyhim mə ləysə fihim. Və həmçinin bidət əhlinə də yalandan nəsə ittiham eləmək olmaz. Yalan uydurma olmaz bidət əhlinə qarşı. Onda olmayan bir şeyi yalandan onun boynuna qoymaq olmaz yəni. Adillik vacibdir. Və zulmü haramun kullu. Zülm isə bütünlükdə haramdır. Fərqi yoxdur. Bu zülmü sən kafirə qarşı elədin, bidətçiyə qarşı elədin və ya bir müsəlmana qarşı elədin, möminə qarşı elədin. Fərqi yoxdur. Zülm haramdır. Yəqulullahu azza və cəllə. Allah azza və cəllə deyir, buyurur ki, يا أيها الذين آمنوا كونوا قوامين لله شهداء بالقسط ولا يجرمنكم شنآن قوم على ألا تعدلوا اعدلوا هو أقرب للتقوى. Ey iman getirenler, Allah için hakkı koruyan, ədalətlə şahidlik edən kimseler olun. Bir qövmə qarşı olan kin güdurət sizi ədalətsizliyə sövq etməsin. Ədalətli olun. Bu təqvaya daha yaxındır. Maidə surəsi 8-ci ayə. Bir qövmə qarşı olan kin küdurət, bu məsəl üçün kafirlər də ola bilər və ya məsəl üçün bidətçilər də ola bilər və s. sizi ədalətsizliyə sövq etməsin. Yəni ədalətsizlik eləmək olmaz. Hətta ona bir qarşı səndə bir kin və nifrət olsa belə. Küfrünə görə və ya məsəl üçün bidətinə görə, asilinə görə fərqi yoxdur. Ədalətli olun deyir. Bu təqvaya daha yaxındır. Alimlər deyirlər ki, Allah Azza ve Celle burada möminlərə əmr edir ki, onlar ədalətlə o şahidliyi gerçəkləşdirsinlər. Şeyx İbn Səid Rahimullah deyir ki, Allah Azza ve Celle deyir ki, لَا يَجْرِمَنَّكُمْ اَيْ لَا يَحْمِلَنَّكُمْ بُغْد. Yəni, sizi vadar etməsin. Sizi vadar etməsin həmən o bəzi qövmlərə olan nifrətiniz. Sizi bəzi qövmlərə olan nifrətiniz sizi vadar etməsin ki, onlara qarşı ədalətsizlik edəsiniz. Yəni, necə ki, bunun bəzi özündə ədalət olmayan insanlar bunu edirlər. Yəni, siz belə olmayın. Yəni, ədaləti yoxdur, kimdən xoşu gəlmirsə ona qarşı nə edir? Ədalətsizlik edir, ona qarşı zülm edir. Sənin qarşındakına olan nifrətin səni şahidlikdə ədalətsizlik etməyə sövq etməməlidir. Sən mütləq nə edəməlisən? Ədalətli olmalısan. Çünki ədalət tələb olunandır, vacibdir. Zülm haramdır. Bütünlükdə. Fərqi yoxdur. Kafirə elədin, heyvana elədin, müminə elədin, müsəlmanə. Fərqi yoxdur. Zülüm varsa haramdır. Zülüm olmaz. Və onun deyir, فَإِنَّهُ يَجِبُ الْعَدْلُ ف۪يهِ Ona qarşı ədalətdə olmaq, istər kafir olsun, istər bidətçi olsun. Ədalətdə olmaq vacibdir. وَقَبُولُ مَا يَأْتِي بِهِ مِنَ الْحَقِّ Onun haqq olaraq gətirdiyini qəbul etmək vacibdir. Əgər istər kafir olsun, istər bidətçi olsun, haqq bir söz deyirsə, onu inkar edənməzsən. Onu qəbul etməz. لِأَنَّهُ حَقِّ لَا لِأَنَّهُ قَالِ Çünkidir, onun dediyi o haqdır. O dedi deyə yox. Onun dediyi haqq olduğuna görə qəbul edirsən.
fark var. Hakkı kafir deyibdi deyə rədd eləyənməzsən. Hakkı izzətləndirmək üçün, hakkı ucaltmaq üçün onu qabil edirsən. Əgər sən onu rədd eləsən ona qarşı, sən ona qarşı rədd eləmiş olmursan. Sən haqqa qarşı rədd eləmiş olursan, hakkı inkar etmiş, hakkı qabil etməmiş olursan. Bu da deyir, hakka qarşı bir zülümdür. Allah Azzə və Cəllə qadağan edib ki, hər hansı bir qövmə olan nifrətimiz bizi ədalətsizlik etməyə sövq etməsin. Bunu qadağan edib, ədalətsizlik etməyə. Bəl əmərana bil ədli və bəyyənə lənə ənəhu əqrabu littəqva. Əksinə, bizlərə, müsəlmanlara, möminlərə Allah Azzə və Cəllə təqvaya daha yaxın olduğu üçün ədalətli olmağı əmr eləyir. Fələ yəcuz lir insani ən yətədi. Ona görə deyir, insana icazəli deyil ki, həddi aşsın, ədalətsizlik eləsin. Və lizəlikə su ilə səməhətü şeyx Abdüləziz bin Bəz rahiməhullah ən səyyəhil kuffar. Ona görə də deyir, Şeyx Abdüləziz bin Bəz rahiməhullahdan kafir turistlər haqqında deyir soruşurlar. Kafir turistlər. Əllədinə yədxulunə bə'də diyarəl muslimin, hazırlar ki, onlar bəzi müsəlman diyarlarına daxil olurlar, gəlirlər. Və yəfəlunə bə'dəl əşyəl mə'rufə. Bəzi, yəni, bilinən işləri görürlər, yəni münkər işləri. Kafirlər də gəliblər, hər hansı münkər işlər görürlər. Qalə fə bə'dun nəsi yadribunəhum. Deyir ki, Şeyx bin Baza deyirlər ki, bəzi insanlar, müsəlmanlar, onları vururlar, döyürlər. Bu, həmən o kafir, yəni turistləri. Fəqalə Şeyx Rahiməhullah bir mənə cevabihi, yəni Şeyx Rahiməhullah deyir, bu mənalı bir cevab verir ki, İnnəhu lə yəcuzu lil əfradi ən yə'tədu aleyhim av yudrimuhum av yadribuhum. Müəyyən fərdlərə, müsəlmanlarda olan müəyyən bir fərdlərə, şəxslərə icazəli deyir ki, onlara qarşı həddi aşsınlar, onlara zülm eləsinlər və ya onları vursunlar. Əksinə deyir, vacib olan odur ki, müsəlmanlar öz əmir sahiblərinə, idarəçilərə qayıtmalıdırlar, onlara müraciət eləmədilər ki, həmən o turistləri münkər iş görməyə onlara qadağan eləsinlər, mani olsunlar. Amma yəni bir qövmə qarşı sənin nifrət etməyin, onlardan uzaq durmağın, onların da başına kafirlər gəlir, səni həddi aşmağa və zülm etməyə sənə yəni, bu icazəli deyil. Zülm və ədalətsizlik nədir? Hər kəsə qarşı haramdır. Kafirə də, möminə də, asiyə də, facirə də, bir də bidətçiyə də, sünnə əhlinə də fərqi yox, tamamıyam.